Azərbaycanda müharibə dönəmində səngiyən antikorrupsiya əməliyyatlarına yenidən start verilib. Cəlləbat rayon icra hakimiyyətinin başçısının həbsindən sonra Bakının Nərmanov rayon icra hakimiyyətində də həbslər aparılması barədə xəbərlər yayılıb. Nərmanov rayon icra hakimiyyətinin başçısı Abidin Fərzəliyev Günün Səsi TV açıqlamasında bu iddialara münasibət bildirib. Stat, mən evimdəyəm, xəstəyəm, səhhətimə görə işə çıxmıram. Amma bildirim ki, belə bir əməliyyat olsaydı, hüquq mühafizə orqanlarının rəsmi açıqlaması olardı. Statın sonu.